Xantamançiski şəhərindən xalam oğlu gəlir. Duzka Media. 15 gündür yolları doyum. Ay, bunun zəncimseli də sazdır. Gedirəm mən günüzü gecəyim. Vay, bir tane adama göre bu boyda heyvanı keserler ya. Ay, qaraqlı. Ay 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 ay. 4 May. Saat 23:20'de ATV'de. Evine eşiğine hoş gəlibsən ay xalam. Baş sponsor Bizon Enerji. Partnyor Belçika tumları. Işıq, qalxırsan? Canın içi baxmır.